Yeni doğulan uşaqlar necə qidalandırılmalıdır? Uşaqlar hansı yaş həddinə dək mütləq ana südü ilə qidalanmalıdır? Ana südündən əlavə qidalara keçid nə vaxt olmalıdır? Hansı yaş qruplarındakı uşaqlara hansı qidaları vermək olmaz? Uşaqlar neçə aydan sonra əzilməmiş qidalar yeməlidir? Uşaqların qidalandırılmasında anaların yol verdiyi yanlışlardan pediatr Gülnar Abdullayeva danışacaq. Biz ümumiyyətlə bir yaşa qədər uşaqlara inək südü, bal, yumurtanın ağı, duz, şəkər, qəti onları icazə vermirik istifadə etsinlər. Ətraflı məlumat əldə etmək üçün çərşənbə günü saat 14-də ARB-nin efirində Gültəkinlə səhətimiz verilişini qaçırmayın.